Hələ aprelin 15-də Qazaxıstan prezidenti Kasım Jomart Tokayev Ermənistanın səfəri zamanı Bakı ilə İrəvan dialoquna töhfə verməyə hazır olduğunu bildirib. Daha sonra Azərbaycanla Ermənistanın Qazaxın 4 kəndinin qaytarılması və sərhədlərin delimitasiyası demarkasiyasına başlamaq barədə razılığı hər iki ölkənin xarici işlər nazirləri səviyyəsində Qazaxıstanın Almatı şəhərində görüş üçün zəmin yaratdı. Qazaxıstan əslində regional proseslərin fəal iştirakçısıdır və onların, yəni Qazaxıstanın maraqları məhz Cənubi Qafqazda kəsişir digər ölkələrlə və son vaxtlar Qazaxıstan, biz bilirik ki, bu regiondan bir dəhliz kimi istifadə eləməyə çalışır və fəal şəkildə bunu edir. Düşünürəm ki, bu görüşdə Azərbaycan təklifləri müzakirə oluna bilər və konkret qərarlar qəbul oluna bilər. Qazaxıstanın Azərbaycanla bir çox sahədə, o cümlədən iqtisadi sahədə və Türk dövlətləri təşkilatında əməkdaşlığı mövcuddur. Paralel olaraq Qazaxıstan, Ermənistanla Avrasiya İqtisadi Birliyi və Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı kimi qurumlarda əməkdaşlıq edir. Vacib bir sual yaranır. Ermənistanla Qazaxıstan indiyədək eyni iqtisadi birlikdə Avrasiya İqtisadi Birliyinə üzvdülər. Lakin niyə nəqliyyat sazişləri indiyədək imzalanmayıb? Niyə bu sazişlər məhz bugün, tezliklə regiondakı nəqliyyat marşrutunun açılacağı bir dövrdə imzalanır? Qazaxıstan açıq, aşkar Ermənistanla Azərbaycan arasında sülhdə maraqlı görünür. Hansı ki, bu da onun üçün Avropa qitəsinə açılan yeni yol ola bilər. Ümid edirəm ki, Qazaxıstan hər iki ölkə arasında münasibətlərin yekun həllinə töhfə verəcək. Xarici İşlər Nazirliyi rəhbərlərinin Almatı görüşü arzu olunan nəticə verə bilər. Xarici İşlər Nazirlərinin görüşü üçün məhz Almatının seçilməsi təsadüfü deyil. Almatı bu cəhətdən ecazkar şəhərdir. Çünki 1991-ci ilin dekabrında məhz bu şəhərdə Almata bəyannaməsi imzalanıb. Həmin sənəd də sərhədlərin toxunulmazlığının əsasını təşkil edir. Qazaxıstan çoxdan Cənubi Qafqazda sülhün tərəfdarıdır. Bizim vacib tərəfdaşımız olan Azərbaycanla yüksək səviyyədə iqtisadi əməkdaşlığımız var. Buna görə də regionda sülhün bərqərar olması vacibdir. Zənnimcə, Almatı görüşü nəinki sülhə töhfə olar, həm də danışıqların uğurlu mərhələyə keçidini təmin edə bilər. Qazaxıstan Xarici İşlər Nazirliyinin rəsmisi Aybek Smadiyarov isə deyib ki, Almatı görüşü yalnız Azərbaycanla Ermənistan arasındadır. Rəsmi Astana sadəcə danışıqlar üçün platforma təqdim edir və ölkələr arasında vasitəçilik etmək niyyətində deyil.